Dövlət Reklam Agentliyinin ərazi reklam idarələrində çalışan əməkdaşlarının normativ hüquqi aktlarda edilmiş dəyişikliklər və qüvvədə olan qanunvericiliyin tələbləri barədə məlumatlandırmaq məqsədi ilə təşkil olunan təlimlər növbəti dəfə Sumqayıt Regional İdarəsində keçilib. Təlimlərdə sahibkarların işinin asanlaşdırılması baxımından onların maarifləndirilməsi, qanunvericiliyə edilən dəyişikliklər barədə regionlardakı nümayəndələrin məlumatlandırılması, yeni yaradılan zonalar və onların sistemə daxil edilməsi yolları və s. mövzular əhatə olunub. Təlimçilər, agentliyin icazə və razılaşdırma şöbəsinin ekspertiza və icazələrin qeydiyyatı sektorunun müdiri Səbuhi Bəşirov, həmin sektorun baş mütəxəssisi Röyə Abdullazadə və hüquq şöbəsinin böyük hüquqşünası Lalə Fərzəliyeva qanunvericiliyə edilən dəyişikliklər barədə regional idarələrdəki əməkdaşlara məlumat veriblər. Azərbaycan Respublikası Prezidentinin 17 oktyabr 2019-cu il tarixli 843 nömrəli fərmanı ilə Azərbaycan Dövlət Reklam Agentliyinin nizamnaməsində edilən dəyişiklik, reklam haqqında qanuna edilən əlavələr, agentliyin regional idarələrinin mərkəzi aparatla ahəngdar və sistemli şəkildə çalışması, açıq məkanda reklam yayımı zamanı Azərbaycan dilinin qorunması və s. mövzular əhatə edən təlimdə Sumqayıtla yanaşı Quba Regional İdarəsinin nümayəndələri də iştirak ediblər. Əməkdaşlar yaxın gələcəkdə tətbiq olunacaq onlayn müraciət barədə də praktik olaraq məlumatlandırılıblar. Adranın mətbuat katibi Hüseyn Azəri qeyd etdi ki, təlimlərin növbəti mərhələsi Gəncə, Bərdə və Şəki regional idarələrinin əməkdaşları üçün ölkənin ikinci ən böyük şəhərində baş tutacaq. Çıxışlar zamanı reklam agentliyində qanunvericilikdə baş verən yeniliklər haqqında danışıldı, müzakirələr maraqla izlənildi. Gülbahar Ülkər, Cəmilə Nəsirqızı, Firuzad Gözəlov, Dünya TV.